Algoritma layihəsinin nəzdində 7-ci siniflərə Python proqramlaşdırma dilini öyrədirlər deyənə mən düşündüm ki, bu boş qalan vaxtımızda və dərslərdən əlavə mən də öz proqramlaşdırma bacarığımı sizinlə bölüşüm. Bu çəkilən videolar algoritma layihəsi çərçivəsində uşaqlara öyrədilən proqramlarla sərhədlənir. İstərdim evdə oturan uşaqlar təkcə layihənin özünün yerləşdirdiyi videolar deyil, köhnə videolara da bir də mənim gözümdən baxsalar daha yaxşı olar. Bizim birinci dərsimiz print funksiyasıdır. Bildiyin kimi Python proqramlaşdırma dilində bir çox funksiyalar yer alır. Bunlardan ən vacibi print funksiyasıdır. Proqramlaşdırma dilləri ingilis dilində fəaliyyət göstərir. Daha doğrusu ingilis dilində yazılır deyənə. İngilis dilini yaxşı bilənlər funksiyanın adını tərcümə eləsələr artıq başa düşəcəklər ki, söhbətin nədən getdiyini. Print ingilis dilində çap etmək deməkdir. Bu print funksiyası da içərisində yazılan istənilən şeyi ekranda əks etdirir. Gəlin onun yazılışına baxaq. Gördünüz mü, print yazıldıqdan sonra funksiya açıldı və onun üzərinə mən hər hansı bir dəyər və ya hər hansı bir dəyişkənin adını yaza bilərəm. Gəlin biz ilk öncə bir arqument yazaq və bunu dırnaq içərisində yazaq. Dırnaq içərisində ona görə yazırıq ki, yazacağımız yazının tipini, yəni dəyişkənin tipini müəyyənləşdirmək üçün. Printin mən içərisində ilk öncə məsələn salam yazıram və ekranda da avtomatik nə göstərəcək? Salam göstərəcək. Ekranda da gördüyünüz kimi salamı göstərdi. Ekrana salam çap olundu. Print içərisində yazılmış istənilən dırnaq içərisində yazmış istənilən informasiyanı ekranda əks etdirir. Yəni, mən bunu cümlə şəklində də yaza bilərəm. Salam, necəsiniz? Eyni də görəcəksiniz ki, ekranda salam, necəsiniz göstərəcək. Salam, necəsiniz göstərdi. Printin içərisində mən bu salam necəsinizi başqa cürdə göstərə bilərəm və yaxud da mən 2 dənə argument verərək bunu göstərə bilərəm. Bəs bu zaman nə baş verəcək? Birinci halda bu halda error verəcək. Yəni, belə biz yaza bilmərik. Salam necəsinizi birləşdirdi əslində. Daha doğrusu bunu bir dırnaq kimi göstərdi. Yəni, bunu bir plus şəklində baxaq. Bəli, birləşdirdi. Digər bir halda isə mən bunu birləşdirməmiş, vergül halında yazsam, görək nə baş verəcək? Əsas biz bir dənə buna baxaq. Gördüyünüz salam necəsinizə ayrı yazdı. Çünki hər ikisini ayrı bir argument kimi götürdü. Eyni ilə mən bunun içərisində salam necəsiniz, necə gedir? Dərslər yaza bilərəm və bu da necə gedir dərslər? Salam, necəsiniz? Necə gedir dərslər? Gördünüz kimi, burada print funksiyasının neçə argumenti var? Cəmi 3 argumenti var. Ona görə ki, salam 1 argumentdir, necəsiniz? 2-ci argumentdir. Necə gedir dərslər isə 1 argumentdir. Necə gedir dərslər? 1 argument. Burada cəmi bizim 3 argumentimiz var. Printlə bağlı, yəni digər daha uzatmağa ehtiyac yoxdur. Print funksiyası içərisində yazılan istənilən növ informasiyanı ekranda əks etdirir. Məsələn, printin içərisinə mən 12 də yaza bilərəm belə. Ekrana 12-ni çıxardacaq. Yəni, gələn dəyişəni 12 şəklində ekrana çıxartdı. Print içərisində yazılan istənilən şeyi informasiya edir. Bəs yaxşı, keçək belə bir şey yazıq. Print yazaq ki,
Məsələn, bir qiymət yazaq, ad yazaq. Print ad. Artıq onsa bizə error gələcəyini göstərdi. Bizə belə bir error verir. Errorun da adı name add is not defined-dir. Burada yuxarıdakı hissəyə baxmaq ehtiyacı yoxdur. Python-da əsas məsələ errorlar çox aydın şəkildə verilir və biz o errorları oxumağı düzgün bilsək, zaten nə baş verdiyini aydın görəcək. Name add is not defined. Yəni ad name-i, ad dəyişkəni müəyyən olunmayıb deyir bizə. Bəli, bu nədir? Biz bunu dırnaq içərisində yazsaydıq, ekrana nə çıxacaqdı? Yəni, baxaq, ekrana ad sözü çıxacaqdı. Düzdür mü? Bəli, ad sözü çıxacaqdı. Amma ad bu şəkildə yazıldığına görə ekrana error çıxır. Bu ona görədir ki, adı artıq bir dəyişkən kimi qəbul edir. Dəyişkən içərisinə nə istəsə mənimsətmək olar. Məsələn, mən bu adı əvvəlcədən müəyyən eləsəm ki, adım sənin, tutalım, almaz olsun, almaz, adın almazdır. Ad qoydum artıq buna, almaz oldu. Artıq ad dəyişkənində mən bir qiymət mənimsətdim, gördüyünüz kimi bu qiyməti printdə də çap elədim. Dəyişkənimiz almaz qiymətini aldı. Və mən almazı dırnaqsız da rəqəm şəklində yaza bilərəm. O da ekrana bu dəfə 12-ni verəcək. Yəni, ada hansı bir tipi mənimsətsəm və çap etdirməyə çalışsam, o da ekranda əks olunacaq. Print funksiyası nam bu qədər.